Ramsan Kadirov təhlükəli siyasətçi kimi xarakterizə edilir. Belə ki, o qədər təhlükəli ki, Rusiya prezidenti Vladimir Putin onu bu gün tənqid etməyə çalışsalar, rəhbərlərin gücünü deməkdən xeyli asan görünür. Kadirov tənqidçilərini bağışlamır. Hesənistan'da buna görə həmin şəxsi özü ələ keçməsə, onun yaxınlarını repressiya göz. Bizim Yol İnfo xəbər verir ki, Ramsan Kadirovun daha bir tənqidçisinin qorunmalarını oğurlayıblar. Hasan Xalidov güc strukturları həmäşdaşlarının onun atasını, qardaşlarını, həmsinin naməlum istiqamətə apardıqlarını bildirir. Bundan başqa bloqerin uzaq qohumlarından da saxlanılanlar var. Qasan Khalidov Çeçenistanda ölüm təhlükəsi ilə üzləşir. Onu zəhərləyib öldürməyə cəhd ediblər, lakin Khalidov Türkiyəyə qaçmağa imkan tapdı. Qadirovun tənqidçisi güclü jurnalist Giorgi Gavruya qərsiyyət və qəzetində şahid dindirildi. Çeçenistan dollar respublika rəhbərini tənqid edən şəxsin onun yaxınlarının Belə təqdirlə üzləşməsi artıq 5-ci haldır. Am bundan əvvəl Pumso Abdurrahmanov oğullarının başına gələnləri ictimaiyyətləşdi. Onun əmilərindən, dayılarından, həmin adamların 6 övladından hələ də heç bir xəbər yoxdur. Ardınca Mirkayil Malizayirin yaxınlarını oğurlayaq işgəncə vermişlər. Növbə hüquq müdafiəçiləri Məsul Satulovla və əslən Asçuyeva çatmışdır. Asçuyevin qardaşları və əmriləri dekabrın içində həbs edilib. Almaniyada yaşayan bloqer bunun Çeçənistan Daxili İşlər Nazirliyinin işi olduğunu bildirir. Qadrov hakimiyyətinin əleyhinə olanların əksəriyyəti isə Türkiyədə yaşayır. Çeçənistan rəhbərliyi bir neçə dəfə adamlar göndərərək həmin şəxsləri cəzalandırmağa çalışır. Bütün bunlara görə də son vaxtlar Türkiyə ilə münasibətlərin çorlanması diqqət çəkir. Qocaeli-də Çeçənistan ünvan prezident Ticohardudayevun adına parkın açılması isə qadırlı oldu özündən çıxardı belə ki o Türkiyəni birbaşa dövlət başçısı Recep Tayyip Erdoğanı hər danışdıqdan belə çəkinmir Ankara'nın terörizmə dəstək verdiyini iddia edir Çeçenistan rəhbərləri, onunla bağlı Kremlin diplomatik tədbirlər görməsini istəyir. Padrov Ərdoğana mesaj göndərərkən də həddini çox aşır və o belə davam edərsə terrorçu Abdulla Üzovanın adını paytaq Qrozunda əbədləşdirəcəklərini demişdi. Ankara isə Qadrovun hədəqorxusuna əhəmiyyət verir.